Mən hər şeyə hazırlıqlıyam. Mənim indi kızımı alın görüm necə alırsınız. Ay Səadət. Yaşca kiçiklər istəyirik onu. İndi siz qocalmışlar görüm necə alırsınız. Torba yoxdur, torbası var axı. Al. Al obanın torbasını, gəl. Sən yoxsan ha hələ. Mən yoxam, mən sonra gələcəm. Rüstəm bəy sonra gəlir. Aha. Sən öl, mən səni hamıdan artıq yad elərəm. Sən qızı mənə ver yenə, gör necə səni şad elərəm. Gəl alım. Dul da mənəm. Pul verərəm, sən qızı mənə xodun alın, necə səni icad edərəm. Qız odur, qız odur, dul da mənəm. İndi hazırsan, qızı istəyən, dulu istəyirsən. Dulu istəyirsən. Dəli şeytan deyir, bunların ikisini də bir. Ay, canama.